Keçək deməli növbəti sualımıza. Növbəti sualda bizə nə deyir? Deyir ki, 40% 4,5 vurulsun 1,2 üzərinə gəlsin 2,5 ifadəsini bərabər olan ədəd tapın. 4,5 vurulsun 3-də əvvəlcə düzgün olmayan kəsrə çevirək. 3-ü 1-ə vuraq 3 üzərinə 2 gəlsə 5. Üzərinə gələk 2,5. Bununla bu ixtisar getsə 1,5. 1,5-i də 5-ə vursaq eləyəcək 7,5. Üzərinə gəlsin 2,5 eləyəcək 10. Deməli 40% 10 olan ədəd. 10-u vuracam 100-ə, böləcəm 40-a. İxtisar getsə doğru cavabım 25 Y variantı. Keçək növbəti suala. Şəklə verilənlərə görə alfa bucağını tapın. Əgər eyni qövsə söykənibsə bunlar, eyni qövsə söykənən bucaqlar da bilirdik ki, bərabər olurdu. Yəni, bura 40-dırsa, bura 80, bura 80-dirsə, alfa bucağım da olacaq 40. Keçək növbəti suala. Sinus 60 dərəcə çıxılsın kosinus 30 dərəcə ifadəsini hesablayın. Sinus 60 dərəcədə kök altında 3 bölünsün 2. Kosinus 30 isə kök altında 3 bölünsün 2. Yəni, bunları çıxsaq doğru cavab olacaq 0. Keçək növbəti suala. İfadəsinin qiymətini tapın. 2 üzərində kök altında ikinci dərəcədən kök altında 2. Bu deyiləcək ikinci dərəcədən 2. Yəni, cavab olacaq 4. B variantı. Bərabərsinin ən kiçik həllini tapın. Ən kiçik həllini 2x kiçik bərabərdir. -2x-ın kiçik bərabərdir 8-dən. Onda hər tərəfi -2-yə bölsək işarəmiz dəyişib olacaq 4. -x böyükdür bərabərdir -4. Ən kiçik qiymətimiz olacaq -4-ün